Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Kadr arxası verilişinin növbəti buraxışında hər birinizi salamlayıram. Qonağımız Demokratik Dəyişim Platformasının rəhbəri Əli Mustafadır. Xoş gördük Əli bəy. Xoş gördük Səbu bəy. Bugün elə səhər açılandan bir xəbər eşitdik. Ümid eləyirdik ki, dünyada baş verən hərbi qarşı durmalar biraz səng yiyər, sülh yaranar. Amma görürük ki, əksinə. Həm Rusiya-Ukrayna cəbhəsində, həm Qəzza bölgəsində olan proseslər daha da genişlənir və bugün İsrail Livana hücum elədi. İndiyə qədər müxtəlif nöqtələri vurdular, amma son 60 ildə deyilənə görə ilk dəfədir ki, daxil olur Livana, artıq quru döyüşləri gedir. Bunun fəsadları, baş vermə səbəbi, gedişatı, sonucu haqqında fikirlərinizi bilmək istəyərdim. Öncəliklə, dəvətiniz üçün təşəkkür edirəm və sizin dəyərli izləyicilərinizi, izləyicilərimizi salamlayıram. Biz sizlə vaxtaşırı görüşə bilmirik, amma onu istəyirəm biləsiniz, həm də bizim çox hörmətli izləyicilərimiz bilsin ki, Səbu Media Televiziya, yəni sizin televiziyanız bizim üçün ən doğma televiziyadır və hər zaman fikirlərimizi burada bölüşmək və bu auditoriyada olmaq doğrudan da xoşdur və məmnunluq yaradır. Təşəkkür. Bu ki, qaldı yaxın şəkildə baş verən hadisələr. Əvvəl onu qeyd edeyim ki, biz hər zaman çalışırıq ki, biraz məsələlərə uzaqdan baxaq, bütöv görək hadisələri. Çünki o prosesin içinə girəndə, o ayrı-ayrı epizodlara çox diqqət verəndə, ümumi ahəngi bilmək olmur, tendensiyalar tutmaq olmur. Ona görə mən də çalışıram ki, hər zaman bir qədər məsafədən baxaq ki, nə baş verdiyini bilək. Yəni, əslində biz bu söhbətləri edirik. Bunun üçün insanlarımız da, vətəndaşlarımız, dəyərli izləyicilərimiz vaxtlarını ayırırlar, zaman ayırırlar. Təbii ki, mən də düşünürəm ki, elə də ki, bu zaman dəyərli olsun, itməsin. Heç olmasa, lazım olan informasiya olsun və yaxud da sadəcə olaraq heç olmasa insanlarımızı, millətimizi düşündürə bilək. Mən heç də o qənaətdə deyiləm ki, elə biz hər şeyi doğru deyirik və yaxud da hər şeyin haradan başladığını, hara varacağını, proqnozunu %100 dəqiqliklə müəyyən edirik. Əsla, bu sadəcə olaraq biz o problemin üzərinə, hadisənin üzərinə gedirik və ondan sonra sanki biraz belə deyək, ip uçları veririk. Sonra insanlar özləri düşünür, daşınır, araşdırır. Bu çox vacibdir. Çünki yeni dünya düzəni qurulur. Artıq o proses başlanıb. Və bu düzən bir çox alətlərlə, siyasi, texnoloji alətlərlə, instrumentlərlə müşahidə olunur. Məsələn, indi təsəvvür edin, artıq bir çox hətta siyasi gedişlər belə, hərbi hücumlar belə süni intellektlə həyata keçirilir. Rəqəmsal texnologiya bu dəqiqə artıq bir çox məsələləri öz içinə alır. Həll edici rol olur. Yəni, təsəvvür edin, yalnız dönəm dəyişmir. Həm də indiyə qədər alışdığımız, adət etdiyimiz bütün vasitələr dəyişir, yenilənir. Sanki daha üst bir texnoloji dönəmə giririk. Yəni, bu da bir çətinlik yaradır. Mən, məsələn, bəzən deyək ki, yaxın dostlarla danışanda deyirəm ki, burada yalnız informasiyanı izləmək, ümumi prosesləri müşahidə etmək yetərli deyil. Həm də bu yeni texnologiyanı mənimsəməlisən. Yəni, ayaqlaşmaq istəyirsənsə çağla və gələcəyə açılan o pəncərədə sən də bir önəmli məqam, yəni millət olaraq, dövlət olaraq yer tutmaq istəyirsənsə, mütləq gərək o, bütün o yeniliklərə vaqif olasan. Yəni, bu çox da sadə deyil. O baxımdan qayıtsaq bu yaxın şəkildə baş verən hadisələrə, mən düşünürəm ki, öncəliklə burada proses əslində yaxın şəkildə baş verən hadisələr sanki İrana doğru gəlir. İsrail onun uzantılarından başlayıb, proksilərindən başlayıb, amma özünə doğru bir yol alıbdır və sanki İran da bir necə deyirlər, o seçim qarşısındadır. İranın əsəbləri hara qədər dözəcək, hara qədər
dayanacaq bilmirəm, amma yəni bunların üzərinə Həmasa qarşı gedildi, hamını göz dikildi İrana ki, İran nə edəcək, cavab verəcək, verməyəcək. İran onun bir formada sanki yumuşaqdı. Sonradan deyək ki, bu Suriyada İran generalları vuruldu. Yenə İrana bir kinayə oldu, yenə İrana bir diqqətlər yönəldi ki, görək nə edəcək. Sonra Həmas lideri Haniyə Tehranın mərkəzində öldürüldü. Yenə ham İrandan bir nəsə umdu, gözlədi ki, bu İran nəhayət bir cavab verəcəkmi o ləzgi xəncərinin məsələsi olmasın. Xəncərini çıxardacaq, yoxsa çıxartmayacaq. Yenə İran sanki bir formada bu qarşı durmadan çəkdi, çəkindi, qaçındı. Nəsrullahın öldürülməsi indi də. İndi nəhayət bəli, Nəsrullahın öldürülməsi. İndi o başqalarına bir formada deyə bilərdi ki, mən Həmasdan çox yaxın deyiləm, nə bilim, o bizim məsələnin mənə o qədər aidiyyəti yoxdur və s. Amma indi bu məsələdə belədir ki, hamı bilir ki, Nəsrullah da Hizbullah da birbaşa İranın maliyyəsi, ideoloji, siyasi dəstəyi altında olan bir təşkilatdır, bir qurumdur. Yəni o Şiə ixracatının belə deyək də ən parlaq nümunələrindən biridir. Bu baxımdan da indi İran da məncə əslində çox çətin bir seçim qarşısındadır, amma anladığım qədər yəni sanki İranı bu müharibəyə çəkmək cəhdləri var. İran da bundan qorunmaq istəyir, qaçmaq istəyir. Bir fərqindədir ki, qüvvələr nisbəti eyni deyil. Digər tərəfdən məncə burada Rusiya-Ukrayna savaşında İranın aldığı rol ki var. Ola bilsin əslində bu hadisələri başlatmaqla İranın da bir növ sanki o Rusiya dəstək verməkdən çəkindirirlər, yayındırırlar. Yəni hər halda İran anlayır ki, artıq bu silah-sursata onun özünün ehtiyacı var, yaxud yaxın zamanlarda öz ehtiyacı olacaq. Ona görə də bir formada o başa düşür ki, onun Rusiya verdiyi hər bir dəstək yaxın şəkildə onun özünə qarşı çox ciddi bir formada qayıdır gəlir. Amma səngidiblər biraz elə bil. Mən açığı elə bu günlərdə rast gəldim ki, İrandan gələn deməli raketlərin yükləndiyi qatarı Ukraynalılar vurublar Rusiya ərazisində, səhv etməsə Volqoqradda. Elə yaxın hardasa 1-2 gündür. Anlaşılan odur ki, bir formada bu əməkdaşlıq var, davam edir. İndi o da anlaşılandı. Yəni Rusiya ilə İran əlaqələri elədi ki, İran elə belə asanlıqla imtina edə bilməz. Biz onu bu barədə danışmışıq. Yəni İran idarəçiliyində hələ də Rusiyanın, Fransanın çox önəmli rolu var. Ona görə İran bir formada məcburdur ki, onların diktələsinə cavab versin, onların sifarişlərini icra etsin. Amma hər halda İran özü üçün də sorunlar yaranır və yavaş-yavaş özü o hadisələrin episentrinə çəkilir. Ona görə də bir qədər o da artıq öz başına çarə qılmalıdır. Düzdür, Rusiya ilə indi son vaxtlar nə bilim, strateji əməkdaşlıq və s. müqavilə hazırlığı gedir. Amma düşünürəm ki, bunun da bir önəmi yoxdur. Çünki bugün Rusiyanın özünün də başı dərddədir. Artıq Rusiya bugün öz başının hayındadır. Öz deyək ki, sorunlarını çözməkdə belə çətinlik çəkir. Yəni, o vəziyyətdə deyil ki, o da gəlsin İrana bir dəstək olsun, himayə etsin. Yəni, bu baxımdan Rusiya, İran demək olar ki, dünyanın böyük güclərinin hədəfində və bu, məncə, o yeni dünya düzəninin qurulması üçün sanki haradansa başlamaq lazımdır. Bu, təəssüf ki, belədir, yeni dünyanı savaşlar, müharibələr müəyyən edir. Onun da belə təqribən qısaca keçmək olar ki, nədən müharibəsiz olmur? Çünki yeni dövlətlər yaranıb, dövlətlər güclənib, xalqlar, insanlar çoxalıb, yeni nəsil insanlar yaranıb. Onlar artıq o dünyanı idarə edən o imperiyalara tabi olmur. Azad insanlardır, yeni nəsil onlar üçün 80 il bundan əvvəl dünyada nə baş verməyin heç bir önəmi yoxdur. Üstəlik də əhali çoxalıbdır. Məsələn, Çin artıq bir formada qərb mərkəzli dünyanın hegemoniyasını, ağalığını qəbul eləmir. Hindistan özü güclənib artıq Çindən bir formada diş-dişə gəlir, üzə gəlir. Başqa ölkələr, elə İsrailin özünü götürək. İsrail artıq regional oyunçudur. Türkiyədir, İrandır, Braziliyadır. Məsələn, Amerikanın özündə də artıq elə dövlətlər var ki, o ABŞ hegemoniyasını orada qəbul eləmirlər. İndi baxmayaraq ki, uzun illər qitədə Amerikanın bir mənalı nəzarəti olub. İndi artıq biz görürük, Venezuelada bir müxalifət ovqatı var. Braziliya dediyim kimi böyüyü var. Başqa ölkələrdə bu etirazlar var, narazılıqlar var. Yəni, bax, yenidən sanki dünyanı nəzarətə götürmək, idarə etmək və bu itaətsizlik deyək, nə bilim, bu qarışıqlığı deyək, qarşısını almaq üçün sanki bir savaşa ehtiyac var. Yəni, əslində, böyük güclərin planlarıdır. Yenidən savaşıb, məğlub edib, hamını öz tabiçiliklərini almaq istəyirlər. Yəni, indi artıq, dediyim kimi, bir çox dövlətlər, xalqlar tabi olmaq istəmirlər.
Həm də diplomatiya rolu oynamayanda artıq hərbi müstəqil keçməyə. Təbii, burada artıq diplomatiyanın, BMT-nin, başqa beynəlxalq qurumların, təşkilatların rolu həlledici deyil. Dediyim kimi, insanlar sadəcə olaraq 80 il bundan əvvəl müəyyənləşmiş düzəni qəbul etmirlər. Məsələn, Türkiyə prezidenti hər zaman deyir, dünya 5-dən böyükdür. Yəni, demək istəyir ki, dünyanı idarə edən 5 imperiya artıq bizim ağamız ola bilməz. Ümumiyyətlə, nədən bu 5 dövlət dünyanın taliyini həll etməlidir? Niyə Fransa bizim əvəzimizdən qərar verməlidir? Niyə gedib Fransa deyək ki, Afrikada deyirlər ki, niyə Fransa gəlir buraları sümürməlidir? Məhv eləməlidir, sonra da qoyub çıxıb getməlidir. İndi bugün deyirlər, immiqrasiya var. İndi ən çox immiqrasiya dünyada Afrikadandır. Nədən? Çünki gedib həmin o imperialistlər, o müstəmləkəçilər, o materikin nəyi var sümürüblər, ekosistemini belə deyək ki, o məhv ediblər, yaxud da körlüyüblər, zədəliyiblər, nə ediblərsə artıq deyək ki, orada məhsuldarlıq aşağı düşüb, erroziya var, su çatmır, torpaqlar illərlə torpaq da daşıyıblar. Hətta torpağı belə, bərəkətli torpaqlarını belə daşıyıblar, tamamilə doğrudur. İndi ona görə artıq orada insanlar yaşaya bilmir. Məsələn, onlar deyirlər ki, bizim minillər boyu olan bir həyat tərzimiz var idi, gəlib onu məhv eləmişsiniz. İndi həmin Afrikalı Avropalının dalınca gəlir Avropaya, deyir mənə bu məşəqqətə salmışsan, acıqa, yalavacıqa məruz qoymuşsan, indi zəhmət çək, canın çıxsın, məni saxla. Üst tutur gedir Amerikaya, üst tutur gedir başqa yerə. Və bunlar da əlbəttə, təbii ki, müəyyən qədər belə deyək ki, o bir dəngəli bir düzən ki var idi, o düzəni artıq qarışdırır, dəyişdirir. Elementar bir şey deyim, məsələn, bu yaxınlarda yəqin siz də rast gəldiniz. Elon Musk'ın bir açıqlaması var, deyir ki, əgər bu seçkilərdə Trump qalib gəlməsə, Amerikada demokratiya bitdi. İzahını da verir, deyir ona görə ki, demokratlar hakimiyyətdə qalsa, onlar miqrantların Amerika gəlişinə kömək edirlər və buna mani olmurlar. Miqrantların da sayı o qədərdir ki, artıq və üstəlik dində onlara vətəndaşlıq falan veriləcəkdir. Artıq və miqrantların da əksəriyyəti Demokratlar Partiyasının belə deyək də, sosial bazasını təşkil edir. Yəni, onlar gəlib demokratları müdafiə edirlər. İndi daha çox hesab olunur ki, bu demokratlar kürəsəlçiləri müdafiə edən bir təşkilatdır, miqrantları müdafiə edir. Yəni, bunlar miqrantların Amerika gəlməsinə kömək edir. Miqrantlar da sabah vətəndaşlıq alıb, seçkilərə qatılandı, demokratları müdafiə edəcəklər. Yəni, bunların... Orada müharibə partiyası. Yəni, yox, bunların sayı çoxalır artıq. Yəni, artıq respublikaçıların sosial bazası azalacaqdır. O nisbət tarazlıq bozulacaq. Və Amerikada yenə bir partiyalı seçki olacaqdır. Deyir, hətta o demokratik, yəni bir müqayisəli proseslər və yaxud da o debatlar falanlar artıq baş tutmayacaq. Çünki demokratların tərəfdarları çox olacaqdır. Hətta deyir ki, o demokratik proseslər, nə bilim, falan o primerlərdə artıq qalacaqdır. Yəni, ümumiyyətlə belə deyək, iki partiyalı sistem aradan qalxacaq. Bir partiya güclənəcək və o demokratiyanın da deyək ki, o siyasi əsasları, falanları, alətləri aradan qalxacaq. Bizdəki kimi. Bəli. Yəni, indi, əslində bu avtoritar rejimlər deyirlər. Məsələn, Rusiyanın, Çinin nəzarətində olanda bu burada. Əslində, bu burada həmin şey baş verib. Burada iki partiyalı, iki partiyalı, yəni çox partiyalı sistem yoxdur. Çox qütbüllük yoxdur. Bir güc var, bir hegemon güc var. O da uzun illər belə deyək də, dəyişiklik olmadan, seçki olmadan, əvəzləmələr olmadan idarə edir və o da cəmiyyətlərdə təbii ki, narazılıq yaradır, gərginlik yaradır. Yəni, Amerikanın özü də siz demiş, indi gəlib düşür bu vəziyyətə. Yəni, bax, bir baxımdan dünyada baş verən hadisələr, tendensiyalar yeni dünya düzəninin sanki qurulması üçün bir növ hazırlanır, ora köklənir və baş verən bu müharibələrə də dediyim kimi, yenə bax, həmin o yeni dünya düzəninin bir ilk elementi, mərhələsi kimi bəlkə baxmaq lazımdır. Bəlkə də bəziləri hətta ikinci mərhələdə deyir. Əli bəy, İrana bir daha qayıtmaq istəyərdim. Pezeşkiyanın Xamneyi ilə qarşı durması barədə fikirlər səslənir dünya mediasında. Xatırlayırsa, güya İran Hizbullah rəhbərliyi öldürülənə sonra hücuma hazırlaşırdı. Bu dedi, bu olmaz. İranın ağır iqtisadi durumu belə bir müharibəyə hazır deyil. Amma oğlu bugün sərsə açıqlama verdi Pezeşkiyanın oğlu. Dedi ki, Pezeşkiyan atam deyir, nə iş görürsə Xamneyi ilə məsləhətdir. Yəni, onun təyinatından kənar bir addım atmır. Onun ona qarşı çıxa bilməz. Çünki onu o onun sayəsində prezident olur. Təxminən belə bir hal var, amma yaxşı cavabları da var Pezeşkiyan İsraillə bağlı.
cavablar, yəni müharibə situasiyası yaranarsa nə olacaq? Yəni belə indi o qarşı durma, hətta vətəndaşlar da Pezeşiyana qarşı mitinqlərə başlayıblar. Buna istəyərdim bir aydınlıq gətirir. Təşəkkür edirəm Səbub bəy. Bu çox vacib bir sualdır. Çünki bu mövzu özü bizim cəmiyyətdə bu gün ən çox bir aydınlıq istəyən mövzudur. Əvvəla siz xatırlayırsınız, Pezeşkan prezident seçiləndə mən onu ciddi şəkildə müdafiə edirdim. Hələ birinci mərhələdə heç onun prezident olacaq, olmayacaq heç kim bilmirdi, amma mən o vaxtda onu bir məna olaraq müdafiə edirdim. Əvvəl ona görə ki, bu bir türk insanı idi, türk kişisi idi. Öz milli kimliyinə sahib çıxan, İran kimi bir digər millətləri aşağılayan, xüsusilə türklərə qarşı uzun illər, son 100 ildə bir baskı, psixoloji baskı edən və orada insanların öz güvənini sarsıdan bir dövlətdə bir insan çıxır, deyir, mən türkəm, atam da türkdür, anam da türkdür. Deməli, o 100 illik təbliğat bu adama işləməyib. Yəni, o qədər o türkçülüyə qarşı, başqa millətlərə qarşı orada təbliğat getmişdi ki, insanların beynini o qədər yumuşdurlar ki, insanlar bəzən onu gizlədirdilər belə. Farsça danışırdılar, bəzən İranlı deyirdilər özlərinə, necə ki, biz o Azərbaycanlı deyirdik. Yəni, bu baxımdan əslində anlaşılan odur ki, bu Məsud Pezeşkiyan bir şəxsiyyət kimi, bir fərd kimi, bir siyasətçi kimi son dərəcə samballı, dəyərli bir siyasətçidir. Bunu biz xüsusilə qeyd eləməliyik və o İranın elə bir dönəmində, dünyanın elə bir dönəmində hakimiyyətə gəldi ki, sanki buna bir ciddi bir ehtiyacı var idi. Elə bir ki, Allah Tala onu doğru zamanda, doğru bir məkana, doğru bir məqama gətirib çıxartdı. Yəni, o mübarizə ilə gəldi. İndi orada təbii ki, onun namizədlərin sırasında olmasında o dini liderin rolu var. Amma zatən ona öncədən, ümumiyyətlə, səhv etmirəmsə, bir-iki dəfə onun qatılmasına mane olmuşdu dini lider. İndi dazı görür ki, adam israr edir, üstəlik dəndi, gerçəkliyi bilir, ağıllı siyasətçidir, hər halda siyasi konjunkturanı falan görür edir. Yəni, enində sonunda onun namizədliyinə yaşıl ışıq yandırıldı. Amma biz xatırlayırıq ki, yenə son ana qədər o Molla Fars rejiminin, o elitanın seçimi Pezeşkan deyildi. İndi kim nə deyildiyizin, onlar ciddi söhbətə deyil. Orada Cəlilini seçmək istəyirdilər. Bəli. Bütün o resurslar, dövlətin resursları Cəlilin xeyrinə işləyirdi, ona dəstək verirdi. Ordu da, sipah da, filan da, hamısı deyək ki, Cəlilini dəstəkləyirdi. Amma Allahın dediyim kimi təqdiri hər şeydən üstündür. Həm də İran cəmiyyəti axı islahatçılığa meyillidir. Təbii ki, onu da qeyd edəcəm. Yəni, bütün bu rejimin başda o ali dini lider olmaqla çabalarına rəğmən Məsud bəy prezident oldu. Mən hesab edirəm ki, burada təbii ki, deyir o göydə Allah, yerdə də xalq, insanlar, sadə insanlar, seçicilər və təbii ki, İran türkü önəmli rol aldı, amma etiraf eləmək lazımdır, deyir, hər kəsin haqqını vermək lazımdır. İranda yaşayan digər xalqların da əksəriyyəti Məsud bəyə səs verdi. Bu da çox önəmli məsələ idi. Amma belə götürəndə mərkəzi əyalətlərdə də Məsud Pezeşkiyana səs verən kifayət qədər insan var idi. Çünki onun simasında onlar bu rejimdən, bu teokratik, bu molla rejimindən qurtulmağın sanki bir çarəsini görürdülər. Çünki bəli, siz demişkən, Məsud Pezeşkiyan həm də bir islahatçı idi. O dini əbaya bürünməmişdi, baxmayaraq ki, orada o rejimin çox sərt təpkisi var. Amma yəni, o öz bir dünyəvi, yəni o milli kimliyini ortaya qoyduğu kimi, bir dünyəvi kimliyini də ortaya qoymuşdu. Elə qeymindən də. Bəli, o yəni, bilirdi ki, mən yəni, çox da bu dini rejimə bağlı deyiləm, onun köləsi deyiləm və onun təmsilçisi deyiləm. Mən əksinə bir normal, bir mülkü bir həyat gətirmək istəyirəm İrana. Yəni, bax, bu da çox vacib məsələdir ki, insanlar ona görə anladılar ki, hə, bunlar üçün ən yaxşı seçim, ən doğru seçim bu insandır. Üstəlik də, düzdür, İran parlamentində olmuşdu, amma bir daha deyirəm, o elitanın, o molla elitasının içində çorlanmamışdı, o qıraqda qalmışdı, xalqın içində olmuşdu. Həm də bu alimdir, həkimdir, dünya ilə daim təması var, adam bir neçə dil bilir, ingilis dili, ərəb dili, fars dili, türk dili, kürt dili, 5 dil bilir. Yəni, bax, bu kifayət qədər dünya görüşlü, ziyalı, aydın bir insan idi və belə bir insanın gəlib İran dövlətinin prezidenti olması, bu yüksək məqama qalxması, mənə gəlir ki, bəlkə də belə də İranın özünün bir qazancı idi, bir uduşuydu. İndi baş verən hadisələrin fonunda bunun nə qədər əhəmiyyətli olduğunu görürük. İndi yaranan situasiyada
artıq məsələn o ali dini lider və onun ətrafı, o düşüncədə olan insanlar artıq dünyada baş verən bu proseslərdən ayaqlaşa bilmirlər. Hətta Nəsrullahın özü ilə də bağlı deyilir ki, o köhnə nəslin təmsilçisi idi. Onlar bu yeni dünya düzənini anlaya bilmirlər. Yeni qavramlarla deyək ki, silahlana bilmirlər, mücadilə apara bilmirlər. Artıq yeni nəsli insanlara ehtiyac var ki, bax, dedim, bayaq dedi axı, həm də bir texnoloji inqilab var bugün. Elə adicə baxaq, telefonlara baxaq, bilgisayarlara baxaq. Hər gün elə şeylər, elə texnologiyalar meydana çıxır ki, onları istifadə etməyin özü belə bir xeyli intellektual deyək ki, çəki ağırlıq tələb edir, daim öz üzərində işləmək. Yəni, bu yeni nəsil üçün daha əl çatandır bu texnologiyalar, nəinki yaşlı nəsillər üçün. Üstəlik də təkcə texnologiya dəyişmir, həm də açığı yanaşmalar dəyişir. Necə o siyasi fəndlər deyək, o siyasi texnologiyalar da dəyişir. Yəni buna görə də o yeni dünyanı quran güclər ən müasir, ən son texnologiyalara sahibdirlər. Həm siyasi texnologiyalara, həm başqa yəni silah-sursat baxımından filanın. Ona görə də yəni bax bu dünyada rəqabət qabiliyyətli olmaq, təmsil elədiyin dövləti, xalqı qoruya bilmək, hardansa haraya apara bilmək üçün yəni bax bu yeni çağın tələblərinə cavab verməlisən. Yəni bu baxımdan mən düşünürəm ki, əslində istəsələr belə Bu iki adam arasında ziddiyyətlərin olması təbiidir. Dedim ki, biri köhnə düşüncəli bir adamdır. Bir 30 il, 40 il bundan əvvəlki təfəkkürün, o dogmaların, o paradigmaların daşıyıcısıdır. Biri isə artıq yeni dünyada nə baş verdiyini anlayan bir insandır. O köhnə insanlar yeni dünyanın gerçəkliklərini qavrayana qədər artıq görürlər ki, işdən keçib gedir. Yəni, bu baxımdan mən hesab elə əvvəldən deyirdim ki, onların fərqli yanaşmaları var və İranda əslində iki idarə etmə var. Bir o sepahın filanın toplandığı o köhnə mühafizəkar rejim təfəkkürü, bir də yeni təfəkkür. Xalqın seçdiyi bu prezident və onun təmsil elədiyi islahatçıların yanaşması və təfəkkür. Yəni, bu baxımdan mən hesab edirəm ki, hətta belə onların münasibətləri çox normal olsa da, artıq hadisələrə, münasibətlərdə onların baxışlarında mütləq və mütləq ziddiyyətlər yaranacaq və dərinləşəcək. Bir də, Əli bəy, Netanyahu bugün İran xalqına müraciət elədi. Həsən ki, Fars xalqı deyirdi, tesislər ifadəsində. Fars xalqı və Yahudi xalqı həmişə mehriban olub tarix boyu. O rəhbərinizdə olanların hədiyanlarına qulaq asmayın. Bizim belə sübhərvər, sakit insanlarından işimiz yoxdur. Biz ancaq sizin rejimi, sizə də zülüm verən rejimi aradan qaldırmaq istəyirik. Bu kifayət qədər təhlükəli bir şey deyilmi? Yəni İrana qarşı belə deyim müharibə ehtimalı nə qədərdir? Səbu bəy, bu əslində bir daha o bizim bayaq dediyimiz məsələlərin doğru olduğunu göstərir. Özə Livana girəndən sonra bir başlandı. Hədəf İrandı. Hədəf İrandı. Amma Netanyahu başa düşür ki, İran bir formada bu proseslərə qatıla bilər. İran xalqını bir formada yenidən bu İsraildən qarşı durmaya, döyüşlərə cəlb etməyə çalışa bilər. Hər halda bu onun fərqindədir və bu başdan necə deyirlər o öz tədbirlərini görürlər. Yəni onun o mesajı siyasi baxımdan çox ağıllı bir mesajda çox necə deyirlər. Bir uzaq görənlik baxımından da. Əslində o İran cəmiyyətinə, İran insanına, vətəndaşa müraciət edir. Deyir ki, bizim hədəmizdə siz deyirsiniz o rejimdir. O rejim dəyişəndən sonra biz yenə qonşu olacağıq, qardaş olacağıq, dost olacağıq. Düzdür, İranla ümumiyyətlə İsrailin əslində heç zaman ciddi sorunları olmayıbdır. Hətta indinin özündə belə bəzən deyirlər ki, o mollaların da çox ola bilsin, elə İsrailə işləyir, masada bağlıdır falan, üzdə bir ritorika var, atışma var, falanlar var. İran satıb Nəsrullah da, Hizbullah da, kimsə o da belə bir şeylər. Təbii, o da var ki, hətta özünü qorumaq da, Haniyənin də. Ümumiyyətlə, əslində burada bununla başa düşmək lazımdır. İranın iki seçimi var. İran ya çıxmalıdır ortaya. Əvvəli o proksilər, uzantıları hansı məqsədlə yaradıbsa, o məqsədlər uğrunda onlarla bir yerdə döyüşməlidir. Əgər bu proksiləri yaratmışsa ki, İsraili silsin, yer üzündə silsin, deməli gedib onu silməlidir. Ya da. O başa düşür ki, İsrailə bu qalib gəlməsi mümkün deyil, çünki İsrailin arxasında Amerika var, dünyanın böyük gücləri var, şirkətləri var, dövlətləri var, böyük maliyyə gücləri var, o onu anlayır. O halda da bu proksiləri qüdəzə verməlidir.
Yəni onun dediyim kimi ya açıq döyüşə girməlidir, ya da o döyüşə sürdüklərini belə də arxasından çəkilməlidir. Başqa tərəfdən də İsrailin də deyir o dediklərində bir həqiqətlər var. İsrail deyir ki, mənim bir tərəfimdə Hizbullahdır. Davamlı olaraq İsrail atəşə tutur, İsrailin o şimal bölgəsində ümumiyyətlə 50 mindən çox İsraili öz evindən eşiyindən köçüb gedib. Çünki davamlı olaraq o Livanın cənubundan Hizbullah oranı vurur. Yəni o insanlar məcburdur o ərazini tərk ediblər. İndi yəni bu tərəfdən də Həmasla sorunları var, başqa tərəfdən Husilərlə sorun var. Yəni bu deyir ki, hər tərəfdən sanki İranın bu uzantıları, Ərəb ölkələri bunu eləmir. Yəni Misirlə qonşuluğu, Misirdən bir təhlükə yoxdur, Səudiyyədən bir təhlükə yoxdur, Yordaniyadan bir şey yoxdur. Amma bu İrana bağlı olan bu təşkilatlar bir qayda olaraq İsraillə açıq və gizli savaşırlar. Gerçəkdə də bu var. O da deyir ki, mən bu təşkilatları əslində sıradan çıxardıram ki, öz əhalimin təhlükəsini təmin edim. Yəni belə baxanda onun da haqlı olduğunu yəni görmək olur da. İndi İran da seçim eləməlidir. Ya bu uzantıları ilə dəstəyini davam etdirəcək, ya onlara kömək edəcək, özü də onların yanında duracaq. İndi o hansı tərəf qalib gələ-gələ. Ya da ki, reallığı, gerçəkliyi nəzərə alıb, onları qurban verib çəkiləcək. İndi ona görə belə bir ehtimal var ki, daha çox onları elə məhz Nəsrullahını da, Hizbullahını da, ola bilsin, hətta Husiləri də artıq İran qurban verib, özünü qorumaq üçün, özünün qalmasını təmin etmək üçün, yəni özünün yaratdığı bu təşkilatları Qudaza verir ki, o məşhur məsələdə olduğu kimi nədir, o Sümeymunun boğazına çıxanda balasını ayağının altına qoyur. İndi onları ayağının altına qoyur ki, özünü qorusun. Amma Əli bəy, Ərəb dünyasının ən güclü orduya malik olan iki ölkəsi, Səudiyyə Ərəbistan və Misir, İsrailin Livana hücumunu pisləyib, hətta hərbi müdaxilə etmək haqqında da, indi rəsmi olmasa da, rəsmlər də var, amma qeyri-rəsmlər də, tanınmış simalar, siyasilər də belə bir fikir səsləndirir. Yəni, onlar belə deyim, baş aldatmadır, yoxsa doğrudan da elə həddə çata bilər ki, Misir və Səudiyyə Ərəbistanı İsrailə qarşı vuruşsun. Bilirsiniz, həm Misirin, həm də Səudiyyə Ərəbistanının idarəçiliyinə biraz ciddi baxsaq, dərindən baxsaq, görəcəyin ki, orada da İsrailə bağlılıq kifayət qədər ciddidir. Ona görə də o başqa bir şeydən qaynaqlanır. Ərəb xalqı narazıdır. Bəli, Ərəb xalqı bugün İsrailin Livana hücumundan da narazıdır, deyək ki, elə Qəzzaya hücumundan da narazıdır. Hə, Ərəblər bunun əleyhinədir, İslam aləmi bunun əleyhinədir. Hətta Avropa ölkələrinin özü belə etiraz edir. Çünki təqdimat elədir ki, televiziyalarda falanlarda baxanda, belə deyək də, sanki İsrailin belə bir tərəfli hücumu, deyək ki, zorakılığı, zülmü və s. bu görsənir. Yəni o baxımdan insanlar ona qarşıdır, ona etiraz edir, narazılıq edir və bu dövlətlər də ola bilsin, bir növbə ki, ola bilsin o konjunkturu nəzərə alır. İnsanların o psixoloji halını nəzərə alır. Amma digər tərəfdən də hələ ola bilsin, bu da gerçəklik deyil. Biz deyirik, yaxı yeni dünya düzəni qurulur. Yeni dünyanın təqribən adını da qoyurlar ki, bizə göstərilənlərdən danışır. Biz, yəni bəzən ona görə deyirəm ki, alt qatlarını biz görünməyən tərəfləri də bəzən görə bildiyimiz qədər nələrisə deməliyik. Məsələn, yeni dünya düzəninin çox qütlü, xaotik dünya yaranır. Və burada da hamı hamıya qarşı prinsipi var. Yəni, bax, ola bilsin ki, əslində bu baş verənlərə, əslində biz Livan problemi kimi baxırıq, İsrail Ərəb problemi kimi baxırıq, amma bəlkə də ola bilsin ki, yeni dünya düzəninin qurulması ilə bağlı olan proseslər gedir. Yəni, o proseslər də bəzən o təbii problemlər ki, harada ki var, tarixi, onun üzərindən edirlər ki, insanlar üçün təcrüblü gəlməsin də. Yəni, əslində savaş olmalıdır ki, o savaşın içindən təzə dünyanı çıxarsınlar. Amma bu savaşı harada başlatmaq doğaldır? Harada ki, münaqişə var. Yəni, orada başlayanda insanlar onu gözləyirdi. Fikirləşirdi ki, onsuz da uzun vaxt idi İsraillə Hizbullahın bir qarşı durması var idi. Yəni, bu təbii bir şeydir. Bugün İsraillə, məsəl üçün deyək, Çin savaşsa, yaxud da bir başqa Birləşmiş Ərəb Əmirliyinin arasında bir olsa, məsələn, təəccüb yaradacaq ki, nə oldu, bunlara nə oldu bir gün içində? Yəni, bu baxımdan yeni dünya düzəninin məncə o şərtləri ilə də bu hadisələr müəyyən qədər meydana çıxır. Bir də 1947-ci ildən bir qanun qəbul olundu ki, dünyanın yenidən bölüşdürməsi sanki dayandı. Düzdür, Xırdaparo ikiyə bölünmüş dövlətlər birləşib, SSR dağılıb, amma yəni, müharibə sayəsində dünyanın yeni xəritəsi alınmamışdı. Xülyalar filanlar vardı, amma bildiyiniz kimi son bir 10 ildə müxtəlif xəritələr
ortaya çıxırdı. Azərbaycan bütövləşməsi də var idi orada, Kürt dövlətinin yaranması da var idi. İndi bax, bu baş verənlər artıq məncə qaçılmazdır ki, dünya xəritəsində yeniliklər olsun. Hətta Latin Amerikasında belə nələrsə eləyəcəklər ki, orada da xəritə, Braziliyanı xeyli kiçiltmək istəyirlər məsələn. Yəni bu hallar doğrudan mı yenidən dünya xəritəsi dəyişəcək? Bilirsiniz, yeni dünya düzəninin quruluşunda bəli, böyük dövlətlər arzu edilən deyil. Çünki böyük dövlətlər müqavimət göstərir o ümumi idarəçiliyə. Adam dərhal Rusiyanı fikirləşir. Bəli, İran, Rusiyaya bir növ xarici notlar əlavə edir. Yəni, öz fəaliyyətlə məşğul olur, cığallıq eləyir, güclü olur, bəzən o ümumi işləri pozur və s. Yəni, təbii ki, burada mən o əslində bir maraqlı məsələyə toxundur. Ümumiyyətlə, ikinci dünya savaşından sonra dünya 5 imperiya arasında bölündü. Həmin o bugün BMT Təhlükəsizlik Şurasının 5 daim üzvü var. Onlar arasında bölündü və razılaşdılar ki, bir-birlərinin ərazisinə girməsinlər. Düzdür, indi müəyyən o epizodik hallar oldu, bəzi istisnalar oldu, yer dəyişmələr oldu. Amma bütövlükdə, yəni o dünyadakı dəngə və təhlükəsizlik bunun üzərindən saxlanıldı. Yəni vaxtı ilə dünyada bloklar var idi. O dünyadakı təhlükəsizlik bloklar üzərindən təmin olunurdu. İndi 5 dövlətin sanki hərənin öz nüfuz dairəsi müəyyənləşdi. Kim hansı əraziyə nəzarət edəcəkdi, baxacaqdı falan və razılaşdılar ki, biri digərinin ərazisinə girməsin. Və əslində bu soyuq müharibədə bir alternativ olaraq, o da bir yöntəm olaraq, bir yanaşma üsul olaraq seçildi ki, yəni o isti müharibələrə getməyək də problemlərimiz var, rəqabətimiz var, onu soyuq müharibə üzərindən dəyək edək. İqtisadi mübarizə aparaq, nə bilim, ideoloji mübarizə aparaq, nə bilim, başqa yöndə mübarizələr aparaq və bunu müharibələr etmədən, bu mübarizəmizi, bu mücadiləmizi, bu rəqabətimizi qaynar müharibələr olmadan gerçəkləşdirək. Danışıq aparaq, diplomatik, məsələn, hər öz blokunu yaratsın, hər ən öz, necə deyirlər, o ideoloji baxışlarını, məsələn, o deyək ki, Qərb daha çox demokratiyadan bir istifadə elədi ki, demokratiya daha yaxşıdır, daha ədalətlidir, nəinki bu avtoritar rejimlər filanlar. Yəni, bir formada əslində bunların arasında bir mücadilə var idi. Amma bu mücadilə müharibələrlə müşahidə olunmurdu. Daha çox, dediyim kimi, ideoloji, siyasi, filan, iqtisadi, müstəvidə bu şeylər baş verirdi. Geopolitik məsələlər, yəni bir növ sanki dondurulmuşdu. Hər kəsin nəzarət etdiyi siyasi coğrafiyalar bölünmüşdü. Amma Sovetlər SSR-i dağılandan sonra bu vəziyyət dəyişdi. Düzdür, orada da bir aralıq dövr tanıdılar, bir 30 illik dövr tanıdılar. SSR-in hüquqlarını verdilər Rusiya. Ki, onun varisi sənsən, onun ərazilərinə, nüfuz dairəsinə sən başçılıq elə. Ən azı siyasi hakimiyyətə. Amma o da bir müddət bəlli, yəni 30 il müddətində bu icazə verilmişdi. 30 il bitib, ona görə artıq dünyanın yenidən bölüşdürülməsi, yeni idarəçilik formasının, modelinin bir növ inşa olunması prosesinə artıq start verilir, başlanır. Ona görə də Rusiya-Ukrayna savaşına bəzən deyirlər, sülh olacaq, falan yerdə nə olacaq? Mən əminəm ki, bu olmayacaqdır. Çünki o hədəfləri var, nəticələr var. O nəticələrə gedib çıxmalıdır. Artıq yeni dünya düzənində Rusiya imperiyasını görmürlər idarə edənlər arasında. İdarə olunanlar arasında bir Rusiya dövləti ola bilər. Amma yeni dünyanı yönəldən o beşlərin arasında artıq deyək ki, Fransanın özü də görürük. Fransanın Rusiya suçu altında. Fransanın da başına gələnləri biz görürük. Rusiyanın da başına gələnləri görürük. Özünün parçalanması var, Afrikadan çıxanması var. Əlbə, elə son sual kimi onu da verin. Başqa efirə gedirsiniz, yoxsa çox suala verin. Azərbaycana bağlı yenə qalsın. Noyabrın 5-ci seçkidə Amerika Birləşmiş Ştatlarında sanki Rusiyaya da, Ukraynaya da vaxt veriblər ki, məsələn, noyabrın 5-inə qədər bu müharibəni bitirin. Ona görə sanki son silahlarını ölüm-dirim savaşına gediblər. Hazırda Ukraynada daha dəhşətli müharibələr gedir. Kurskuda artıq bugün gün ortadan başlayıb, yəni qan su yerinə axır. Sanki vaxt daralır deyə daha çox məsafə qət etmək, daha çox torpaq qəsb eləmək uğrunda sanki savaş gedir. Belə bir şey ola bilərmi? Trumpa bəlkə Rusiya ümid eləyir. Trump seçilməsə nə olacaq? Mən elə gəlir ki, bu proses bir sonuca qədər gedəcək. Tərəflərdən birinin tam məğlubiyyəti ilə bu qarşıdurma müharibə bitəcək. Burada tərəflər Rusiya və Ukrayna deyil. Burada tərəflər Rusiya ilə kollektiv qərbdir, NATO-dur. Ramştayn formatında olan 55 dövlət.
Yəni Rusiya ilə bir 55 dövlət savaşır. O o savaş nə vaxt qutaracaqsa, onda o deyək ki, biz həmin o cəbhələrdə də sakitliyi görəcəyik. Sadəcə olaraq hər zaman dediyimiz kimi yenə eyni şey deyək ki, Ukrayna bir məkan olaraq seçilib deyim. Təbii ki, ən böyük zərbə də ziyan da Ukraynaya dəyir. Bu baxımdan da əslində Ukraynanın haqqı var ki, o müttəfiqlərdən hər şeyi istəsin. Zelenski bunu edir. Və bu son səfərində Birləşmiş Ştatlar əslində çox ciddi dəstək verdi. Hardasa 8 milyardlıq bir hərbi yardım paketi təsdiqləndi. Yəqin ki, yaxın vaxtlarda Ukraynaya ciddi şəkildə silah sövqiyyatı baş verəcəkdir. Yəni, qərb belə deyəkdir, həm maliyyə baxımından, həm silah sursat baxımından Ukraynaya hər bir şeyi verəcək ki, Ukrayna Rusiya məğlub olmasın. Hətta indi Biden son vaxtlar deyir ki, biz Ukraynanın qələbəsi üçün hər şey edəcəyik. Bu isə deməkdir ki, onlar Rusiya qarşı mümkün olan hər bir şey edəcəklər. Rusiyanın da təbii ki, biz görürük ki, son vaxtlar daha çox nüvə ritorikası güclənib. Bu da bir mənalı olaraq onu göstərir ki, artıq Rusiyanın imkanları tükənir. Bu, o bəzən insanlar nə vaxt hədəliyirlər qarşıdakını, zəifləyəndə, başqa çarəsi olmayanda. Artıq Rusiyanın silahı, sursatı, nə bilim, bu imkanları məhdudlaşır. Raketləri, tankları azalır. Hətta qoşunu belə, artıq Rusiyada səfərbərliklə bağlı 130 minlik bir ordu ilə bağlı prezident fərman verdi. Yəni, bütün bunlar hamısı onu göstərir ki, Rusiyanın getdikcə çarəsi tükənir və Rusiya yalnız və yalnız artıq birazdan nüvə silahına ümidli olacaqdır. Bilirsən, bu axşam, bu gecə saatlarında Putin Təhlükəsizlik Şurasının toplantısını keçirdi. Amma elə bir informasiya hələ ki, bu veriş hazırlayana qədər bir almadım. Bir açıqlama filan varmı? O, adətən o barədə məlumat yəni, verilmir. Uzaq məsafədən gəlir. Hətta məlumatlar verilsə də belə gerçək məlumatlar verilmir. Amma təqribən ehtimal olunur ki, bu ola bilsin İsrailin divana hücumu ilə də bağlıdır. Ola bilsin Ukraynaya verilən silah-sursatların Rusiyada yaratdığı fəsadlarla da bağlıdır. Çünki biz hər gün Rusiyada qeyri-adi bir hadisənin şahidi oluruq. Yəni, düzdür, indi böyük artıq məlumat verdilər. Rusiyada bombalayıbdır. Təhsən, səhv etmirsə, Xersonda bazara bomba atıb, xeyli adam qırılıb filan. Amma Rusiyanın da demək olar ki, bu xüsusilə silah-sursat ambarları davamlı olaraq çox ciddi şəkildə vurulur və S-400-lər belə vuruldu. Anlaşılan odur ki, bəli, ən yüksək səviyyədə kəşfiyyat məlumatları Ukraynanın əlində var. Ukrayna harada hansı silah-sursatların saxlandığını bilir və onu vurur. Bu da deməkdir ki, Rusiyanın əlində olan nə varsa onlar da artıq tükənir. Ola bilsin ki, yəni birazdan artıq Rus əskəri deyək ki, Donbasda yaxud da Kurskda olacaqdır. Amma onların vuruşmağa bir şey olmayacaqdır. Çünki o silah-sursatla yanaşı həm də logistika nəzarətdədir. Yəni, qatarlar vurulur, o silah daşıyan maşınlar vurulur, yollar vurulur. Yəni, bir formada Rus əskərinin o silahla sursatın təhsilatını da çətinləşdirirlər. Ona görə də anlaşılan odur ki, artıq Rusiya dediyim kimi çox sərt bir seçim qarşısındadır. Ya müharibəni dayandırmalıdır, ya da olayüstü nələrdənsə istifadə etməlidir. Amma bu olayüstü istifadələr də, yəni söhbət nüvə silahından başqa nələrdən gedir. O da aydın məsələdir ki, qarşılıqlı olacaq bir şeydir. Hər bir Rusiya onu istifadə edəcəksə, təbii ki, ona da qarşı qərb bundan istifadə edəcək. Üstəlik də açıq bir silahların istifadəsi Rusiyanın özü üçün də təhlükədir. Çünki nüvə silahı bir fəlakətdir. Hər bir Ukraynada, nə bilim, başqa bir hansısa ərazidə Allah elə bilir. Sabah Rusiyanı istifadə etsə belə, o Rusiyanın, əlbəttə Rusiyanın özü üçün də çox ciddi şualanma, təhlükə, risklər yaradır. Yəni, bu o qədər də asan bir şey deyil. İndi bax, Rusiya sanki qalıbdır iki şeyin arasında. Ya işğaldan imtina etməlidir, şələşüləsini yığıb oradan çıxmalıdır, hələ indi onu buraxacaqlar oradan çıxsın, çıxmasın, ya da ki, axıra qədər getməlidir və bu axıra qədər də gediş, aydın məsələdir ki, Qərb daha güclüdür, Qərbin maliyyəsi daha çoxdur, Qərbin silahları daha masirdir, texnolojisi daha üstündür və bütün bunlar hamısı onu deməyə əsas verir ki, bu prosesin gedişatında biz Ukraynanın qalib gəlmə şansını daha çox olduğunu fərqindəyik. Çox sağ olun Əli bəy, Allah razı olsun, kifayət qədər operativ informasiyalar verə bildiniz. Belə dəyərli dostlar, diqqətinizə görə sağ olun. Ümid edirəm ki, bəyənib paylaşıb təbliğ edəcəksiniz, rəy yazacaqsınız, suallar yazacaqsınız. Növbəti verişdə Əli bəyə ünvanlanmağımız üçün bir daha xatırladım ki, qonağımız Demokratik Dəyişim Platformasının rəhbəri Əli Mustafa idi. Sağ olun, salamat qalın, kadr arxasından çəkinməyin.